Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Türkiye'de güclü zəlzələ nəticəsində ölənlərin sayı 12.873 nəfərə çatıb. Bu barədə Türkiye'nin Fövqəladə Halların İdarə Olunması Agentliyi məlumat yayıb. Təbii fəlakət nəticəsində 62.937 nəfər yaralanıb. Türkiye Prezidenti Recep Tayyip Erdoğan ölənlərin xatirəsini anmaq üçün ölkədə 7 günlük matəm elan edib. Həmçinin zəlzələ baş verən 10 şəhərdə 3 aylık fövqəladə vəziyyət elan olunub. Allah rəhmət eləsin.